Salam hürmətli YouTube kanal izleyicilerim. Sizi salamlayıram. Kanalıma abone olup videolarımı beğenmeyi unutmayın. Sabunçu rayonunda, Zabrat kuruğunda yola yakın size bu güzel evi təqdim edeceğim. 3 sot torpaq sahasında yerleşir. Hayatında bir sitkası var. Gördüğünüz kimi bisitkası hazırdır. Dört otaqdan ibarətdir. Həyətində əl-üz üçün hovuz var. Su da normaldır. Normal gəlir. Suyu, qazı, işığı normaldır. Daimidir. Evin arxasını sizə göstereyim. Daire bir şekilde fırlanma olur ve arkasında böyle torpaq saxlanılır. Bak kimi istifade etmek için. Evin sənədləri torpağın kupçasıdır. Evi sizə təqdim edeyim. Kalidor 120 kvadrat metrdən ibarətdir bu ev. Sağda bir yataq otağı yerləşir. Qoşa daşla dikilmişdir. İslik sistemi bu evde kombidir. Solda ikinci yataq otağı yerleşir. En büyük otaq bu otaqdır. Solda sanüzel yerleşir. Aksuarları quraşdırılıb işlək vəziyyətdədir. Solda detsiko otaqdır. Mətbəx yerləşir. Mətbəxin metlağı vurulub. Gördüyünüz kimi pəncərələr şəbəkədir. Hər bir şəraiti var. Keyfiyyətinə söz ola bilməz. Çox keyfiyyətli tikilmişdir. 10 naşın üstündə tikilib bu ev. Qiyməti 80.000 manatdır. Real alıcıya endirim mütləqdir. Kanalımdan gələn müştəriyə endirim olunacaq. Məhrəsini göstərir. Təcili satılır.